alıb bir çöç ilə bir soğan, təkrədilər kartofu pünhan pünhan. Cəllabatsan, Tovustan ya İran, nə gəzirsən Bakı Şirvan? Kartof görüb bu haləti, yığdı başına külfəti, araşdırıb tarixi, tapdı nəsil nəcabəti. Kartofun vətəni Cənubi Amerikadır. Keçu hinduları ona papa deyirdi. Kartof Avropalılara 1536-cı ildə Peru'ya hərbi ekspedisiya zamanı məlum olmuşdur. İspanyalılar isə kartofu öz vətənlərinə Çilidən 1565-ci ildə gətirmişdilər. Bundan sonra digər Avropa ölkələrinə də yayılıb. Kartof 1616-cı ildə Fransız kralı 13. Ludovikin ən sevimli yeməyinə çevrildi. 1765-ci ildə Moskvaya gətirilən kartofa kəndlilər şeytan alması deyirdilər və ehtiyatla yanaşırdılar. Hətta yeməkdən boyun qaçırırdılar. Sonralar rəngli kartoflar yetişdirməyə başlandı. İlk olaraq Tusk bölgəsində qırmızı, səhrayı, mavi kartof növləri əldə olundu. 18-ci əsrdən itibarən sürətlə yayılmağa başladı. Təzə kartof daha faydalıdır. 3 ay sonra tərkibi azalır. Təzə kartof C, B, PP vitaminlərlə zəngindir. Kartofun qabığı kartofun özündən daha da faydalıdır. Kartofun zərər vericiləri Colorado böcəyi, məftil quruları, parabüzən, xallı böcək və s. Kartofun 200-dən çox növ mövcuddur. Çili və ənd kartofu daha geniş yayılmışdır. Kartofun tərkibində 76,3% su, 23,7% quru maddə, 17,5% nişasta, 0,5% şəkər, 1-2% zülal, 1% dək mineral duzlar vardır. D, B, B2, B6, P, P, K vitaminləri vardır. Xalq tələbatlarında kartof şirəsindən vərəmin, tənəffüs orqanlarının, mədə yarasının və s. xəstəliklərin müalicəsi üçün istifadə edilir. Kartofun tarixi hamıya oldu bəyan. Beləcə dostlaşdılar göç, kartof və soğan. Lakin kök kartofun cavabını cavabsız qalmaq istəmədi. O qardaş bazılarını da çağırıb özü haqqında danışdı. Dedi, mənim faydalarımı saymaqla bitməz. Yer kökü, yer kökü kök mövzər içərisində ən çox yayılmış tərəvəzdir. Bundan təzə halda aşmazlıqda, qurutulmaq, şirə hazırlamaq, tərəvəz konservirlər və korotin istehsalı üçün istifadə olunur. Divan Lüxət İtribdə keşir adlandırılan bu bitki hal-hazır Azərbaycanın bəzi bölgələrində xalq arasında keşir, Türkmən türkəsində keşir, Tatar və Başqır türkəsində keşir, Qarqalbaq türkəsində keşir deyilir. Həmçin Türkiyədə keşir zadı və keşir dolması şəklində bu kəlmədən istifadə edilir. %7% yağ, 0 %54 çıxılsın 3
tam %50% selüloza. 0.4 2.9% pektin maddesi. 2.3 5.6% azotsuz ekstralı madde. O cümleden deksametizin ve nişasta vardır. 0.6 0.7% kilo olur. Grup maddelerin ümumi miqdarı 8.20%'e kadar çatır. Nişasta tamamla toxumlarında kiçik dairevi ve renksiz dənələrdən ibaret olub, en çok özəki ilə ətli hissənin arasında yerleşir. Özəkdə nişasta olmuş, şəkərlərin əsasının saxaroza 3.5% və yaxud da 6% olur. Az miqdarda glukoza 1-2% olur və fruktoza 0% özək hissəsinə xarici təbəqə nisbətən. Ölçüsündən asılı olaraq yağ kökü 3.5%. Qısa və ya qara tel qrupuna aid yağ kökünün uzunluğu 3-6 cm olur. Yarım uzunlarda 8-20 cm, uzunlarda isə 20-45 cm olur. Şortların çoxu orta uzun qrupa aid qara tel qrupuna Paris karakterisi tipin sorta aiddir. Onların ətli hissəsi zərif olduğundan orqanizmdə asan həll edilir. Köçü mühtəmiz hissələrindən istifadə etmiş və hazırda sevərək yediyimiz narıncı rəngi almışlar. Bundan əvvəl yer köçülərinin çoxusu bənövşə idi. Yalnız təsadüf olaraq mutasiya olunmuş bəzilərsi. Köç və köç hücrəsi sağlamlığın qorunması üçün çox faydalıdır. Vitamin və mineralar zəngi olan bu tərəvəz, orqazmin mineral maddi olan tuzqaz tələbatı tam şəkildə ödəyir. İnsanın orqazmin çox öz kaloriyle olmasına bakmayarak qidalandırıcı artıq təşkilindən xilas olmaq üçün kömək edir. Qida qəbulu arası ilə 1-2 orta ölçü kök toxluq isə yaradır. Qara ciyərin funksiyasının qorunması həzm sistemi üçün çox faydalıdır. Həkimdəki E vitamini xərçəngin əmək gəlməsini qarşısına alır. Yaşlandıqca bədəndən yayılan ağrı və zıltının qarşısını kök şirəsi isməklə almaq mümkündür. Prozlara qarşı faydalıdır. Tərkibində kalium və selyozun xolesterolları hiperkolesterolə qarşı mübarizə aparır. Öz hissəsi və qaraciyərə fermentlərini tənzimləməsi böyük təsir göstərir. Pirlərin qarşısını alır, dərinin zalanlaşdırır və gözəlləşdirir. Kök şirəsi gözü antikorsetan olan kodimdə nəcin olduğuna görə hüceyrənin təsir qarşısını alır və bunun kimi bir neçə soğan da başladı öz tarixini anlatmağa. Soğan zambakçümlər fəsiləsindən bitki cinsidir. Soğanın insan sağlamlığına çox böyük xeyri vardır. Amerika Birləşmiş Ştatlarının Kaliforniya Üniversitesi məqdəşi Dr. Lepinso öz araşdırmanın nəticəsində bu nəticə gəlmişdir ki, soğan istifadə olmasa vacib olan qida məhsulları arasında mühüm yerlərdən birini tutur. Soğanların bir neçə növü vardır. Məsələn, mavi soğan, adi soğan, uzun nəzəklikli soğan, neyrin, yarpaq soğan məsəl. Yarpağın şəkil dəyişməsi olan qrup ulduqlar soğanların xaricdən örtərək onun ətraf mühitin əlverişsiz təsirlərindən qoruyur. Soğan insan sağlamlığı üçün ən faydalı məhsullardan biridir. İltihab, mikrob, virus, hətta xarçəng əleyhinə malik olan soğan əsas müalicəvi məhsuldur. Lakin adətən tulladığımız soğan qabığında çoxlu faydalar və müalicəvi xüsusiyyətləri var. Soğan qabığı antioksidant və
flavonoidlerle doldukça zengindir. Bu maddeler insan sağlamlığını koruyor, kocama prosesini ləngidir. Xalq təbabətində soğan qabığı dəmlənməsi hipotoniyanın özkürən intihabları malzemində çox geniş istifadə olunur. Soğanın soğanağın diametri 11 cm'ə qədər olur. Lala nazik təbəqələrdən ibarətdir. Üst qabığı quru olur, sarı bəzən də ağ rəngdə olur. Soğanağın daxili ətli hissəsi ağ yaşılçalan və bənövşə olur, rəngdə olur. Adi soğanın yarpaqları burucuq şəkildə olur, tün yaşıl rəngdədir. Yenə də deyirik, soğan xeyirli bitkidir. Baş soğanın yeraltı qısa gövdəsi dipçik adlanır. Dipçiyin üzərində ətli pulçuqlar yerləşir. Bu pulçuqların su və suda həll olmuş şəkər həmçinin digər maddələr ehtiyat halında saxlanılır. Dipçikdən əlavə köklər çıxır. Dipçiyin üzərində təpə və qoltuq tumurcuqları